Salam əziz müştərilər. Xırdalanda polis idarəsinə yaxın bir ərazidə, Xırdalan kəndi deyilən yerdə gördüyünüz 2 mərtəbəli həyət evinin çəkilişindəyik. Həyəti çox böyük, geniş bir həyəti var. Maşın, 2 maşın sığacaq həyəti var. Gördüyümüz mənzilin torpaq doldurmasıdır. Buradan evin hündürlüyünü görə bilərsiniz. Alan insan gəlib evin hündürlüyünü görə bilər. Nəmiş çəkməyən yerdədir. Sot yarım torpağın içərisindədir. Minolit betondur. Qoşadaşla hörülübdür. Qapıdan içəri girəndə mətbəx səni koridora yığıblar. İstəsəniz buradan bölə də bilərsiniz, istəsəniz buradan mətbəxə çıxardıb digər otaqlara sala da bilərsiniz. Birinci mərtəbədə 2 otaq, ikinci mərtəbədə isə 3 otaqdan ibarətdir. 5 otaqlı mənzildir. İstəsəniz siz otağı azaldıb 4 otaq edib mətbəxə çıxarda bilərsiniz. Və sağda qapıdan girəndə sağda birinci mərtəbədə belə böyük bir zal. Solda isə birinci mərtəbədəki sanitar qovşağı. Sağda isə digər bir yataq otağı. Dediyim kimi, istəsəniz siz mətbəxi bura sala bilərsiniz və koridor geniş qala bilər. Pilləkənlərin altında belə bir dolab yığılıbdır. Evin polu taxtadandı və pilləkənlər də taxtadan yığılıbdı. Çox gözəl dizaynla yığılıbdı. Aboylar da gözəl seçilibdi. Kupçalı addan ada keçirərkən kupçalarınız da təhvil veriləcəkdir. Gördüyünüz kimi, ikinci mərtəbədə isə 3 otaq, 1 sanitar qovşağı var. Qapıdan girəndə solda gördüyünüz bir yataq otağı. Uşaq otağı kimi istifadə olunar. Böyük yataq otağı. Aboylar da keyfiyyətlidir. Digər yataq otağı. Bu yataq otağının eyvana çıxışı var. Eyvan isə həyətə baxır. Digər sanitar qovşağı. Evin qiyməti ilə bağlı əlaqə nömrəsi qoyulacaq. Əlaqə nömrəsi ilə əlaqə saxlayıb öyrənə bilərsiniz. Münasib qiymətə kupçalı həyət evidir.